İşğalçı Rus ordusunun əsgərləri sosial şəbəkələrdə gülüş obyektinə çevrilib. Buna səbəb əsgərlərin tankı idarə edə bilməməsidir. Yayılan görüntülərdə döyüş maşınının səriştəsi sərbiçi tərəfindən idarə olunduğu, nəticədə ona yaxın əsgərin tankın üzərindən yerə düşdüyü görünür. Tankı idarə edən döyüş yoldaşlarının onları vuracağından qorxan hərbiçilər ərazidən qaçmaq qərarına gəlir. Həmin görüntüləri təqdim edirik. Thank you.